Mingəçevirdə mənzil bazarında qiymətlərin aşağı inməsi müşahidə olunur. İndi bu şəhərdə mənzillərini satmaq istəyənlərin sayı almaq istəyənlərdən daha çoxdur. Realtorlar son 2 ayda Mingəçevirdə mənzillərin qiymətinin 5-7% ucuzlaşdığını deyirlər. Misal üçün bir neçə ay öncə 25-26 min ABŞ dollarına təklif edilən Xruşovka deyilən bir otaqlı mənzili indi 21-23 min dollara almaq mümkündür. Eyni layihə ilə tikilmiş 2 və 3 otaqlılarda isə 5-10 min dollar ucuzlaşma var. Ancaq 2 ya da 3 otaqlı orta təmirli mənzillərin qiyməti nisbətən yüksək olduğundan, alıcılar əsasən təmirsiz 1 və ya 2 otaqlılara maraq göstərirlər. Ev alqı-satqısı ilə məşğul olanlar ucuzlaşmanın əsas səbəbini manatın devalvasiyasında görürlər. Ümumilikdə isə qiymət enişi olsa da, alıcılıq qabiliyyəti səviyyəsinin aşağı düşdüyü bildirilir. Əvvəlki aylarda deyərdim ki, fevral, mart, aprel ayları, may ayları, biraz babat idi alqı-satqı. İyun ayında, iyul ayıdır. Heç nə baş demək olar ki, yoxdur. Alqı-satqı çox zəifdir. İndi Mingəçevirdə mənzil almaq istəyənlərin ən çox üst tutduğu yerlər şəhərin Heydər Əliyev prospekti, Aydın Məmmədov, Əlağa Vahid və Nizami küçələridir. Realtorlar son 2 ayda Mingəçevirdə həyətyanı sahəsi olan evlərə tələbatın da azaldığını deyirlər. Bu müddət ərzində torpaq sahəsi alaraq ev tikdirmək istəyənlərin də sayı azalıb. Elmir Həsənov, Ramin Ələsgərov, Mingəçevir.